10 noyabr bəyanatının şərtlərinə əsasən Ermənistan-Azərbaycan sərhədinin dəqiqləşdirilməsi prosesi gedir. Zəngəzur ətrafında baş verən proseslərdə tərəflər bir-birlərini ittiham edirlər. Bir müddət öncə isə AK Partiyanın tərkibində Zəngəzur Komissiyası yaradılıb. Komissiyanın sədri Rüfət Rzayev deyir ki, komissiyanın yaradılmasında məqsəd beynəlxalq qanunlara əsaslanıb. Həmçinin komissiya daimi olaraq Zəngəzur mövzusu ətrafında ictimai-siyasi müzakirələrin aparılmasına nail olmaq istəyir. Bildiyiniz kimi Zəngəzur Azərbaycanın əzəli torpaqlarından biridir. Sovet İmperiyası işğalı nəticəsində Zəngəzur torpaqları Ermənistan Respublikasına kobud desək bağışlanmışdır. Zəngəzur komissiyasının da yaradılmaqda başlıca məqsəd Azərbaycanın öz tarixi torpaqlarında hüquqlarının bərpa edilməsi üçün çalışmaqdır. Və ictimai-siyasi mühitdə bu məsələni daim olaraq gündəmdə saxlamaq məqsədi daşıyır. 44 günlük müharibə onu göstərdi ki, Zəngəzur torpaqlarını qayıtmağımız realdır, istənilən formada. İkinci məsələ, bildiyiniz kimi, əsrin əvvəllərində, yəni Zəngəzur Ermənistana bağışlanmamışdan, həmin ərazilərdə 200 min Azərbaycan vətəndaşı yaşayır. Yəni bu o dövrdədir ki, dövrdə olub ki, bütün Qafqazda ermənilərin sayı 1 milyon olanda və Azərbaycan əhalisinin sayı 3 milyon olanda həmin ərazilərdə 200 min Azərbaycan vətəndaşı yaşayır. Yəni beynəlxalq hüquqa görə bu hardasa mümkünsüz görünsə də, amma beynəlxalq hüquq çərçivəsində Azərbaycan vətəndaşlarının dədə-baba torpaqlarını qayıtması və oradan keçəcək yol infrastrukturunda yol infrastrukturundan maksimum yararlanmaq düşünürük ki, mümkündür və bunun üçün də lazım olan addımları atmağa hazır olmalıdır. Azərbaycan tərəfi, Ermənistan tərəfini siyasi və diplomatik təzyiqləri davam etdirməli və Türkiyə Respublikası ilə, Türkiyə Cümhuriyyəti ilə bu məsələ ətrafında daha çox işləməli. Və düşünürəm ki, əgər bu addımları, Türkiyə Cümhuriyyəti ilə atılacaq addımlar koordinasiyalı olsa, daha çox fayda verir və məqsədimizə daha tez çatmış olaq. Dediyim kimi, Azərbaycan tərəfi Türkiyə Respublikası ilə sıx əməkdaşlıq etməlidir və koordinasiyalı addımlar atmalıdır. Əsas, hamımız bunu bilməliyik ki, Zəngəzur Azərbaycanın tarixi torpaqlarıdır. Sovet işğalından sonra, bildiyimiz kimi 1920-ci ildə Moskvanın təzyiqi ilə Nəriman Nərimanov bu torpaqları Ermənistana bağışlamışdır. Bu torpaqların bağışlanması Azərbaycan xalqının iradəsini heç bir formada əks etdirmir. Bu Moskvanın təzyiqi nəticəsində baş verir. Hətta 1929-cu ildə Azərbaycan Komünist Partiyasının birinci katibi Mirzoyan Meğri şəhərini Ermənistana bağışlamışdır. Yəni, bütün bu tarixi faktları qabartmaq və bu məsələ üzərində daha geniş işləmək lazımdır.